Bu her bir insanın kapısını yani yakın gelecekte döyecek. Yani ki biz bu günler Kesinlikle. hak sözümüzü deyirik ki her bir evden əsker gedir. Her bir yani bu tek tek evlerde yani oğlan uşağı yoxdur, əsker getmir de. Yaxşı onda geçsin düşsün birinci korpusa orada biz görenler onlar da görsün. Bunu istiyor bu cemaat yakın ki. Bu günleri o günleri dediniz siz söz olan Ermənidədir ya bizdədir. Siz dediniz ki Ermənidədir. Bəli, Ermənidədir. 44 günlük müharibədə camaat o tərəfdən getdi çıxdı Naxçıvana. Buradan bir kəndi birinci korpus bir dənə yarımca söyüşmanı ala bilmədi. 150 Evet. metr yeri götürə bilmədi. Amma minlərlə şəhid var orada. Heç bir gedib bunu araşdıran yoxdur ki. Bu bir dənə təpə alıbdır. Burada mindən çox şəhid var. Ama sinəsi doldu medalların, tüpürmə elə medala. O medalı sinəndəki qürurla gəzdirmirsənsə, belə fəxrlə gəzdirmirsənsə, tüpürüm o medala. O medal deyil, o xalqın gözünün yaşıdır. O insanların, o anaların gözünün yaşıdır. O medal deyil, onu sinəsinə heç kəs taxıb, o general demək istəmirəm. Mən efirlərdən birinə demişəm, mənim iki dənə generala hörmətim olubdur. Biri hikmə. Mirzəyevdir, bir de Polat Həşimovdur rəhmətlik. Bizim milli qəhrəmanımız. Heç kəsdə mənim hörmətim yoxdur generalları. Çünki bu 44 günü müharibədə mən onları da görmüşəm. Ondan qabaq da görmüşəm onların savadını, onların nətər deyim, döyüş hazırlığını, onların taktiki gedişlərini, hər bir şeyini mən onların bilirəm. Hamısı yalanan pul cüzünə, hamısı yalanan gedib orada burada günlərin keçirib, biri Çində, biri Türkiyədə kurs keçir, gəlir general rütbəsi alıbdır. Amma heç birisinin yani heç birisinin ali savadı yoxdur. Savadlı insanları hamısını atıblar deyə arxa plana.